Xəbərin ən etibarlı ünvanı ATV Xəbərdə xoş gördük siz əziz tamaşaçılar. Studiyada Ruslan Həsənov da hər vaxtınız xeyir. Əvvəlcə anonslara nəzər salaq. Hər bir Azərbaycan gənci hər şeydən çox, hər şeydən artıq müstəqil Azərbaycanın bugünü, gələcəyi haqqında düşünməlidir. Prezident İlham Əliyev forumdan gənclərə çağırış etdi. Şuşa bəyanaməsi Türkiyə parlamentinin özündə müzakirəyə çıxarıldı. Ətraflı ATV xəbərin Türkiyə bürosunun canlı bağlantısında. Avropanın enerji təminatında ölkəmizə tələbat getdikcə artır. Gələn ilin sonunda Azərbaycan qazını Macaristan bazarında görməyə ümid edirik. Bakıda səfərdə olan Macaristanın Xarici İşlər və Ticarət Naziri ilə hansı məsələlərə dair razılıq əldə olundu? Yevlaxda dinç sakinin həlak olduğu ərazidə daha 17 kasetli bomba tapıldı. Daxili İşlər Nazirliyi açıqlama yaydı. Ombudsman aparatı və BMT-nin Azərbaycandakı nümayəndəliyi arasında birgə əməkdaşlığa dair anlaşma memorandumu imzalandı. İndi isə daha ətraflı Azərbaycan gəncləri gününün 25 ilinə nəsr olunan Gənclər Forumu müstəqil Azərbaycanın keçdiyi yolu bizim dövlət və cəmiyyət quruculuğu prosesinin çətin və şərəfli anlarını bir daha canlandırdı. Azərbaycan ictimaiyyəti əslində dövlət başçısının çıxışından ona ünvanlanan suallardan ötən illərdə ölkəmizin əldə etdiyi nailiyyətləri bir daha xatırladı və ən əsası bu görüşün əsas mahiyyəti Ulu Öndər Heydər Əliyevin ideyaları idi. Onun Azərbaycançılıq fəlsəfəsinin prinsipləri idi. Davamı Ayşəm Rüstəmovanın şərhində. Hər bir Azərbaycan gənci hər şeydən çox, hər şeydən artıq müstəqil Azərbaycanın bugünü, gələcəyi haqqında düşünməlidir. 2 fevral 1996-cı il ümumilli lider Heydər Əliyevin müstəqil Azərbaycan gənclərinin ilk forumunda dilə gətirdiyi bu sözlər dövlətin gənclər siyasətinin özəyidir. Heydər Əliyev 2-ci ayın 2-ci gününü Azərbaycan gənclərinə hitab etməklə onların dövlət üçün önəmini, yerini dəqiq vurğuladı. O istəyirdi ki, gənclər hər bir sahədə fəal iştirak etsin, sosial-iqtisadi problemləri, qayğıları tez həllini tapsın, faydalı məşğulluqları təmin olunsun. Bugün Azərbaycanda gənclər siyasəti mahiyyət və keyfiyyətcə yeni mərhələsini yaşayır. Bir nəsil dəyişdi və Azərbaycan dəyişdi sözləri ilə Prezident İlham Əliyev bu yeni mərhələni dəqiq ifadə etdi. Biz azad ölkədə yaşayırıq, sabitlik olan ölkədə yaşayırıq, özünə güvənən ölkədə yaşayırıq. Biz haqlı olaraq fəxr edirik ki, biz Azərbaycan vətəndaşlarıyıq. Əlbəttə ki, gənclər həm öz gələcək həyatını düzgün müəyyən etmək üçün və eyni zamanda dövlətə maksimum xeyir vermək üçün fəal olmalıdırlar. Bugünə qədər Azərbaycan gənclərinin 9 forumu keçirilib. Hər biri dövlət başçısı ilə gənclərin görüşü kimi əlamətdar olub. Ancaq Azərbaycan gəncləri gününün 25 illiyinə həsr olunan gənclər forumu, Qarabağın işğaldan azad edilməsi, gənclərin bu böyük qələbədəki böyük rolu ilə daha qürur dolu, daha yadda qalandı. Xüsusilə prezidentlə dialoqlarda, səslənən suallarda, müzakirələrdə gənclərdəki özünə inam, gələcəyə ümid aydın görünürdü. Zəfərin 2 ildir davam edən o möhtəşəm ab havası Gülüstan sarayını bürüyürdü. İndi əlbəttə ki, Azərbaycan müstəqildir və müstəqil siyasət aparır və heç bir kənar qüvvə bizim işimizə qarışa bilməz. Düzdür, belə cəhdlər olub və ola bilər ki, olacaq. Ancaq bu cəhdlər heç bir nəticə verməyib və verməyəcək. Ancaq digər çağırışlar var. Digər məsələlər var ki, biz mütləq vətənpərvərlik əsasında gənclərimizi bundan sonra da tərbiyə etməliyik. Vətənə bağlılıq, vətənə sevgi, vətən maraqlarını, dövlət maraqlarını hər şeydən üstün tutmaq hər bir gəncin borcudur.
Forumda dövlətin gənclər siyasəti ilə bağlı müəyyən məqamlar, onlarla bağlı prioritetlər açıqlandı. Açıqlandı ki, Qarabağı biləyindən daha çox ürəyi ilə azad edən gənclər kimi vətənpərvər, tələbkar, yeni nəslin yetişməsi əsas məqsəddir. Bugün vətən müharibəsində qəhrəmanlıq göstərən 10 minlərlə Azərbaycan gənci öz əməlləri ilə yeni yetişən nəsil üçün nümunədir. İşğaldan azad olunan ərazilərin dirçəldilməsində, yenidən qurulmasında Azərbaycan gəncinin gücünə, biliyinə, enerjisinə ehtiyac var. Bu gücün, bu enerjinin rəmzi, ispatı, ölkəsi ilə qürur duyan Azərbaycan gənci və gəncləri ilə fəxr edən Azərbaycan prezidentidir. Ayşəm Rüstəmova, AzTV Xəbər. 20-ci əsrin əvvəllərində Bolşeviklərin Cənubi Qafqaz dövlətlərini işğal etməsi ilə həmin respublikalar arasında müvəqqəti sərhədlər müəyyənləşdirilib. Əslində, bu sərhədlərə yaradılması nəzərdə tutulan SSR-nin gələcək ərazi inzibati bölgü sisteminin tərkib hissəsi kimi baxılırdı və bu planın həyata keçirilməsində ermənilər birbaşa rol oynayırdılar. Əməkdaşımız Firuzə Nadir bu mövzunu Profesor Anar İskəndərovla müzakirə edib, gəlin birlikdə izləyək. Biz tarixi unuda bilmərik və kiminsə siyasi maraqlarının girovuna çevirə bilmərik. Gəlsinlər, açsınlar tarixi sənədləri, xəritələri, baxsınlar Sovet hökuməti Zəngəzuru nə vaxt Azərbaycandan qoparıb Ermənistana verib. Bu yaxın tarixdir. 101 il bundan əvvəl. Yəni biz deyək ki, bu olmur. Nəyə görə? Biz həqiqəti deyirik. Bizim dədə-baba torpağımızdır. Bütün Zəngəzur, şərqi və qərbi Zəngəzur. Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edir. Əgər şərqi Zəngəzur varsa, deməli qərbi Zəngəzur da var. Bəli, qərbi Zəngəzur var və bizim dədə-baba torpağımız. Və demişəm ki, biz ora qayıtmalıyıq. Ermənilərin uzun illər davam etdirdiyi işğal dövrü tarixi torpaqlarımızın itirilməsinə gətirib çıxartdı. Gülüstan və Türkmənçay müqavilələrindən sonra başlayan məkirli siyasət 20-ci əsrin əvvəllərində İrəvanın ermənilərə verilməsi ilə davam etdi. Zaqafqaziya Sovet Federativ Sosialist Respublikası yaranandan sonra yeni inzibati ərazi dəyişiklikləri edildi. Sovet Rusiyasının məqsədi Bakı neft rayonunu tam şəkildə özünə tabi edərək respublikaların iqtisadi imkanlarını süni şəkildə eyniləşdirmək. Idi. Bu siyasətdə birinci yerdə Sovet Rusiyasının iqtisadi maraqları dayanırdı. 1918-ci ilin mayında da Cənubi Qafqazda 3 müstəqil dövlət yaranarkən, o zaman İrəvan və ermənilər, İrəvan və İrəvan ətrafı torpaqlar ermənilərə verildi. Amma ermənilər bununla da kifayətlənmədilər. 1920-ci ilin aprel işğalından sonra Sovet Rusiyası, belə deyək ki, erməniləri müdafiə etmək üçün birazdan Zəngəzur torpaqlarının böyük bir hissəsini ermənilərə verdi. Eyni zamanda Qarabağın mərkəzində isə Dağlıq Qarabağ Muxtar Vilayətini yaratmaqla Azərbaycan üçün problemlər yaratdı. 1921-ci ilin iyununda Qafqaz Bürosunun plenumu Cənubi Qafqaz Respublikalarında maldarlıqla məşğul olan əhalinin otlaqlara sərbəst çıxışı haqqında qərar qəbul edir. Bu qərar Azərbaycanlı və erməni əhalisi arasında qarşıdurmalara səbəb oldu. Bu mübahisələri həll etmək üçün 1922-ci ilin dekabrında Nərman Nərmanov, Meslikov və Arcanakidze başda olmaqla xüsusi komissiya yaradılır. Beləliklə, üç ölkə arasındakı razılığa əsasən Qazax qəzasından 4 dam 1151 kvadrat kilometr, Zəngəzur qəzasından isə 4 dam 1424 kvadrat kilometr ərazi Ermənistana verilir. Hətta Azərbaycanla Ermənistanın ayrı-ayrı rayonları arasında baş verən sərhəd mübahisələri əksər hallarda ermənilərin xeyrinə həll edilib. Belə ki, Ermənistan Qars müqaviləsinə əsasən Azərbaycanın tərkibində Naxçıvanın müxtariyyətini rəsmən tanısa da, gələcəkdə onu özündə birləşdirmək niyyətindən əl çəkməyib və Sovetlərin əli ilə öz istəyinə nail olub. 1921-ci ildə Qars müqaviləsinin nəticəsi olaraq Naxçıvan Azərbaycanın tərkibində qalsa da, Azərbaycanın quru sərhədlərini bağlamaq üçün Naxçıvanın 9 kəndi ermənilərə verildi və beləliklə Azərbaycanla Naxçıvan arasında quru sərhəd bağlandı. Və təbii ki, tarixin sonraki məqamlarında da ermənilər bununla kifayətlənməlidir. Onlar hər dəfə Dağlıq Qarabağ güya tarixi erməni torpağıdır, Ermənistana verilməklə bağlı Sovet dövləti qarşısında tələblər qoyurlar, amma Sovet dövləti də SSR-i dağılmasın deyə bundan imtina edirlər. Ən nəhayət 80-ci illərin sonu, 90-cı ilin əvvəllərində onlar
Azərbaycan torpaqlarının 20% işğal etdilər. Beləliklə, SSR-nin birbaşa müdaxiləsi ilə Azərbaycan torpaqlarının işğalı hesabına Ermənistan ərazisini genişləndirə bildi. Lakin 44 günlük vətən müharibəsi uzun illər davam edən bu işğala son qoydu, Azərbaycan yeni reallıq yaratdı. Ötən il imzalanan Şuşa bəyannaməsi də göstərdi ki, artıq Azərbaycanın Türkiyə kimi güclü müttəfiqi, dostu var. Prezident Ali Başkomandan İlham Əliyev dəfələrlə bəyan edib ki, Zəngəzur, Göyçə mahalı tarixi Azərbaycan torpaqlarıdır, İrəvan şəhəri də Azərbaycana məxsus olub. Zəngəzur dəhlizinin açılması istiqamətində atılan addımlar isə tezliklə bu qədim Azərbaycan torpağının da həqiqi sahiblərinə qovuşacağına əminlik yaradır. Firuzə Nadir, Rüstəm Mikayəlzadə, Novruz Kazımov, Jali Əsgərova, ASTV Xəbər. Böyük qayıdışımızın tarixi Azərbaycan torpaqlarına qədər gedib çıxacağına əminik. Azərbaycanla Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsi bugün Türkiyə Böyük Millət Məclisinin Xarici İşlər Komissiyasında müzakirə çıxarılıb. Komissiya bəyannamənin təsdiq edilməsi üçün Türkiyə parlamentində müzakirəyə çıxarılmasını məqbul bilib. İndi Ankara'ya bağlanırıq, ətraflı məlumatı xüsusi müxbirimiz Yalçın Tahiroğlu çatdıracaq. Salam Yalçın, buyur, eşidirik sizi. Hər vaxtınız xeyir, Ruslan. Bugün Azərbaycanda olduğu kimi Türkiyənin də siyasi gündəmində əsas gündəm maddələrindən biri məhz Şuşa bəyannaməsidir. Hal-hazırda parlamentdə müzakirələr davam edir. Xəbər verdiyimiz kimi səhər saatlarında Türkiyə Böyük Millət Məclisinin Xarici İşlər Komissiyasında Şuşa bəyannaməsi müzakirə edildi, təsdiq edilərək parlamentin iclasına təqdim edilməsi qərarlaşdırıldı. Onu da qeyd edim ki, bugün Türkiyə parlamentinin tarixində çox nadir hadisələrdən birinin şahidi olur. Adətən hər hansı bir sənədin, hər hansı bir komissiyada təsdiqindən parlamentin müzakirəsinə təqdim edilməsi arasında ən az 48 saat vaxt keçməlidir. Həmin müddət ərzində millət vəkilləri sənədin layihəsi ilə tanış olurlar. Lakin çox istisna hallarda bu ənənəyə, bu prosedura riayət edilmir. Bugün də məhz belə oldu. Şuşa bəyannaməsi komissiyanın iclasında təsdiq edildikdən cəmi 2 saat sonra artıq parlamentin ümumi iclasına təqdim edilmişdi. Hal-hazırda müzakirələr davam edir və heç kim də şübhə doğurmur ki, çox yaxın vaxtlarda, artıq yaxın saatlarda parlament tərəfindən Şuşa bəyannaməsi təsdiq ediləcək və biz də bu hadisələrlə bağlı, hadisələrin gedişiylə bağlı ictimaiyyətimizi məlumatlandırmağa davam edəcəyik. Ruslan, söz yenidən sizdədir. Təşəkkür edirik. Milli Məclisin sədri Sahibə Qafarova Latviyaya səfəri çərçivəsində bu ölkənin baş naziri Arturs Krişyanis Karnişlə görüşüb. Latviyanın Azərbaycanla münasibətlərə böyük əhəmiyyət verdiyini bildirən baş nazir 15 il əvvəl İqtisadiyyat Naziri kimi ölkəmizə səfər etdiyini xatırladıb. O ötən dövr ərzində Azərbaycanın böyük inkişaf yolu keçdiyini və bugün geniş iqtisadi potensiala malik olduğunu vurgulayıb. Arturs Krişyanis Karniş Latviyanın Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəklədiyini, bundan sonra da mövqeyinə sadiq qalacağını qeyd edib. Azərbaycanda Latviya investorları üçün yaxşı imkanların olduğunu bildirən Milli Məclisin sədri Sahibə Qafarova ölkəmizə həyata keçirilən layihələr, o cümlədən Ələt İqtisadi Zonası, işğaldan azad edilmiş ərazilərdə yaradılan Yaşıl Enerji Zonası, sənaye aqroparklar haqqında məlumat verib. Spiker Latviya şirkətlərini bu layihələrdə iştirak etməyə dəvət edib. Görüşdə 44 günlük vətən müharibəsində Azərbaycanın qazandığı tarixi qələbəyə də toxunan Milli Məclisin sədri bildirib ki, Azərbaycan sülh və gələcək haqqında danışmaq istəyir. Macaristan hər zaman Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazi bütövlüyünü dəstəkləyib. Bu barədə Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto Bakıda keçirilən Azərbaycan və Macaristan arasında iqtisadi əməkdaşlıq üzrə birgə komissiyanın 8-ci iclasında bildirib. Beynəlxalq təzyiqlərə baxmayaraq bizim mövqeyimiz dəyişməyib. Biz hər zaman Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini dəstəkləmişik, deyən nazir vurğulayıb. Komissiyanın Azərbaycan tərəfindən həm sədri, Əmək və Əhalinin Sosial Müdafiəsi naziri Sahil Babayev isə iki ölkə arasında əlaqələrin ildən ilə inkişaf etdiyini qeyd edib. İki ölkə arasında avia reyslərin sayının artırılması, Macaristanın aviadaşıyıcılarının iştirakı ilə yeni istiqamətlərdə uçuşların təşkil edilməsi, eləcə də kargo daşımalarının artırılması barədə fikir mübadiləsi aparılıb. O da qeyd edilib ki, Azərbaycan Macaristanla Qarabağda birgə müəssisələr yaratmaq istəyir. Sahil Babayev Macaristan şirkətlərinin həmin quruculuq işlərində iştirakə maraq göstərmələrinin məmnunluq doğurduğunu
doğurduğunu diqqətə çatdırıb. İki tərəfdə əməkdaşlığa aid sənədlər, həmçinin iqtisadi əməkdaşlıq üzrə birgə komissiyanın 8-ci iclasının yekunlarına dair protokol imzalanıb. İclas çərçivəsində Azərbaycan-Macaristan biznes forumu da keçirilib. Macar şirkəti həm Azərçıraq Günəşlinin, həm Bakı-Tbilisi-Ceyhan layihələrinin deməli, səhmdarlarından birinə çevrilibdir. Son bir ildə Azərbaycandan Macaristana ixrac təqribən 67% artıbdır. Bu da peşdə Azərbaycan Dili və Mədəniyyəti Mərkəzinin yaradılması məsələsidir. Bununla bağlı işlər başlayacaqdır. Yeni istiqamətlərin Macar hava daşıyıcıları vasitəsilə yeni istiqamətlərin açılmasını müzakirə etdik. Azərbaycanın işğaldan azad olunan ərazilərində həm Qarabağda, həm Şərqi Zəngəzurda Macar şirkətlərinin iştirakını müzakirə etdik. Qarabağ ərazisində, Şərqi Zəngəzur regionunda mina təmizləmə fəaliyyəti üçün də qrantını təqdim elədi. Məqsədimiz işğaldan azad olunmuş ərazilərdə Macar şirkətlərinin iştirakını daha da gücləndirməkdir. Bu regionda mühəndis layihə infrastruktur quruculuğu, enerji təchizatı və kənd təsərrüfatı sahəsində dəstək göstərə bilərik. Macaristanın Exim Bankı 100 milyon avro məbləğində güzəşli kredit verməyə hazırdır. Biz həmçinin enerji təminatını gücləndirmək istəyirik. Gələn ilin sonunda Azərbaycan qazını Macaristan bazarında görməyə ümid edirik. Ölkələrimiz arasında mədəniyyət, iqtisadiyyat, ticarət sahəsində uğurlu əməkdaşlıq əlaqələri yaranıb. Biz dost xalqlarıq, azərbaycanlıların yaxın dostuyuq. Ombudsman aparatı və BMT-nin Azərbaycandakı nümayəndəliyi arasında birgə əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Memoranduma əsasən insan hüquqları sahəsində təhsil və maarifləndirmə üzrə birgə layihələr həyata keçiriləcək. Əsas məqsəd universal insan hüquqları dəyərləri, gender bərabərliyi və bütün səviyyələrdə insan hüquqları üzrə maarifləndirmənin təşviqinə dəstək verməkdir. Memorandum insan hüquqları üzrə müvəkkil Səbinə Əliyeva və Birləşmiş Millətlər Təşkilatının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Vladanka Andreyeva arasında imzalanıb. Azad edilən ərazilərdə 19 yeni hərbi hissə kompleksi yaradılıb. Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan, Qubadlı rayonları və Laçın rayonunun bir hissəsindən keçən sahəsində 104 sərhəd döyüş məntəqəsi xidməti döyüş fəaliyyətinə başlayıb. Bu barədə dövlət sərhəd xidmətində keçirilən hesabat müşavirəsində məlumat verilib. Azad edilən ərazilərdə 73,8 kilometr məsafədə yeni yol çəkilib. 121,4 kilometr məsafədə yolların əsaslı və cari təmiri həyata keçirilib. Bununla yanaşı 386 hektar ərazi mina və partlamamış sursatlardan təmizlənib. Nəticədə 947 piyada əleyhinə, 1195 tank əleyhinə mina, 186 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Dövlət sərhəd xidmətinin həyata keçirdiyi tədbirlər nəticəsində Azərbaycan-İran dövlət sərhədinin işğaldan azad olunmuş 132 kilometrlik hissəsi Azərbaycan sərhədçiləri tərəfindən nəzarətə götürülüb və narkotrafikə ciddi zərbə endirilib. Hesabat müşavirədə Azərbaycan-Rusiya dövlət sərhədində demarkasiya işlərinin davam etdiyi də bildirilib. Belə ki, indiyədək 178 ədəd sərhəd nişanı quraşdırılıb. Dövlət sərhəd xidmətinin həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində 131 milyon 52 min 393 manat dəyərində qaçaq malın dövlət sərhəddindən qanunsuz keçirilməsinin qarşısı alınıb. 15 ton 480 kiloqram narkotik xassəli bitki məhv edilib. Dövlət sərhəd xidmətinin 2021-ci ildə xidməti döyüş fəaliyyətinin yekunlarına həsr olunan hesabat müşavirəsində axtarışda olanlarla bağlı da məlumat verilib. Belə ki, axtarılan 2154 nəfər, saxta sənədlərlə 227 nəfər, özgəsinə məxsus sənədlə 4 nəfər, gizli sərhəd nəzarəti məntəqələrindən keçməyə cəhd edərkən 3 nəfər saxlanılıb. Ötəli terrorçuluğa qarşı mübarizə çərçivəsində xaricdə münaqişə zonalarında döyüşmüş 6 nəfər saxlanılıb. Leyla Abbasova, AzTV Xəbər.
Yevlaqda dinc sakinin həlak olduğu ərazidə partlamamış daha 17 ədəd kasetli bomba aşkarlanıb. Bu barədə Daxili İşlər Nazirliyinə məlumat verilib. Məlumatda deyilir ki, fevralın birində Yevlaq rayonunun Aran qəsəbəsi ərazisində Şirinbulaq adlanan qış otdaq sahəsində Daşkəsər rayon sakini İsmail Mikayılovun vətən müharibəsi dövründə düşmən tərəfindən atılmış kasetli bombanın qalıqlarının partlaması nəticəsində xəsarət alaraq ölməsiyle əlaqədar dərhal müvafiq tədbirlər həyata keçirilib. Yevlaq rayon polis şöbəsi və rayon prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə baxış zamanı partlamamış əlavə 17 ədəd kasetli bomba aşkarlanaraq zərərsizləşdirilib. Polis qanunsuz parklanmayla bağlı reydləri davam etdirir. Qayda pozan sürücülər cərimə olunur. Daha ətraflı növbəti sujetdə. Paytaxtda intensiv hərəkət müşahidə olunan küçə və prospektlərdə dayanma durma və parklanma qaydalarının pozulması avtomobillərin, eyni zamanda piyadaların hərəkətində maneə yaradır. Həmçinin nəqliyyat sıxlığına gətirib çıxarır. Abşeron rayonunda aparılan reydlər zamanı dayanma durma qaydalarını pozan sürücülərə əsasən günün pik saatlarında intensiv hərəkət müşahidə olunan küçə və prospektlərdə rast gəlmək olar. Görürsünüz ki, nəqliyyat sıxdı. Digər hərəkət iştirakçılarının hərəkətinə mani törədirsiniz. İri qabartlı nəqliyyat vasitəsidir, yolun hərəkət hissəsində saxlayırsınız. Edilən xəbərdarlıqlara baxmayaraq, hələ də bəzi sürücülər dayanma durma qaydaları kobud şəkildə pozurlar. Abşeron rayonunda aparılan müşahidələr onu göstərdi ki, bəzi sürücülər əsasən həm vətəndaşların, həm də ictimai nəqliyyatın əsas sıx hərəkət etdiyi zonalarda bu qaydaları pozurlar. Bir çox hallarda isə sürücülər yaxın ərazilərdə olan dayanacaqlara ödəniş etməmək üçün də bu yolla ayrılırlar. Niyə görə yolun hərəkət hissəsində nəqliyyat vasitəsi saxlamısınız? Görürsünüz, dayanma durma qadağandır nişanı var. Rayon, şəhərin əsas prospektidir, Heydər Əliyev prospektidir. Dəfələrlə sizə xəbərdarlıq olunur. Reydin məqsədi rayon ərazisində olan sıxlığın aradan qaldırılmasıdır. Yol patrul xidməti inspektorları tərəfindən sürücülərlə maariflərinizin söhbətlər aparılmış və izah edilmişdir ki, nəqliyyat vasitələrinin yolun hərəkət hissəsində saxlamasınlar. Qeyd etmək istəyirəm ki, analoji reydlərimiz rayon arasında davam etdiriləcəkdir. Qayda pozan sürücülərə cərimə yazılır. Nəqliyyat vasitəsinin yolun hərəkət hissələrinin kəsişməsində dayanmasına və ya durmasına görə yeni cərimə məbləği müəyyənləşir. Bu, İnzibati Xətalar Məcəlləsinin təklif edilən dəyişiklikdə əksini tapıb. Elmir Məmmədov, Urfan Əliyev, Rauf Məmmədov, ASTV Xəbər. İndi təqdim edəcəyimiz reportaj hər kəsin marağına səbəb olacaq, çünki söhbət puldan gedir. Kağız pullar tez bir zamanda əzilir, cırılır. Əksər hallarda zədələnmiş əskinaslar ödəniş vasitəsi kimi qəbul edilmir. Bəs qanunvericilik necədir? Zədələnmiş banknotları dəyişmək mümkündürmü? Əməkdaşımız Sədaqət Süleyman mövzunu araşdırıb. Yəqin ki, siz də mənim kimi belə vəziyyətlə tez-tez rastlaşırsınız. Bəs köhnələn, eyni zamanda cırılan bu pulları nə etməliyik ki, həm vaxt, həm də maddi itki ilə qarşılaşmayaq? Mərkəzi Bank haqqında qanunun 40-cı maddəsinə əsasən zədələnmiş əskinazlar dəyişdirilə bilər. Bəs vətəndaşlar sözü gedən pulların hansı hallarda dəyişdirilə biləcəyindən xəbərdardırlarmı? Ümumiyyətlə, bu əskinasların harada dəyişdirildiyinə dair məlumatınız var? Xeyr, açığı yoxdur. Bir iki də bankda dəyişdirmişəm. Məndə də bəzən olub ki, pullar cırılıb, amma onu özüm yapışdırmağa çalışıram. Çünki həm də tanışlarım da bildirir ki, onu dəyişdirmək, bərpa eləmək çox çətin məsələdir. Bildiyim qədərilə, hər zaman da vaxt qarşılaşırıqsa banklara təqdim edirik, ondan sonra dəyişirlər mən bilən qədərilə, Milli Banka. Ekspertlər bildirir ki, vətəndaşların zədələnmiş pullardan imtina hüququ var. Yox, əgər diqqət etməyib bu cür əskinazı qəbul edibsə, o halda qüsurlu pul nişanlarını Mərkəzi Bankda, eləcə də ölkənin bütün kommersiya banklarında dəyişdirə bilərlər. Əslində, dükanda o cür pullar toplanmalıdır. Yəni, sıradan çıxmış pullar toplanmalıdır və müvafiq qayda uyğun olaraq Mərkəzi Banka verib dəyişdirilməlidir. Əslində, belə olmalıdır. Lakin istehlakçılar dükanlardan pul alan zaman, geri alan zaman, pul qalığını alan zaman mütləq diqqət yetirməlidirlər və sıradan çıxmış pulları götürməməyə hüquqları var. Hansı hallarda banknotları dəyişmək mümkündür? Öncə pul nişanlarının həqiqiliyi, daha sonra tədavülə yararlı olub-olmadığı müəyyən edilir. Əgər pul nişanı həqiqidirsə, tədavülə yararlıdırsa, dəyərini Mərkəzi Bank ödəyir.
pul nişanı tədavülə yararsızdırsə, yəni sizin dediyiniz kimi zədələnmişdirsə, bu zaman qanunlu uyğun olaraq bütün bir hissədən ibarət sətinin 60%-dən çox hissəsini saxlanmış, eyni zamanda eyni pul nişanlarına məxsus hissələrdən ibarət sətinin 100%-ını saxlamış həqiqi pul nişanlarının dəyəri Mərkəzi Bank tərəfindən məhdudiyyətli şəkildə ödənilir. Saxta pul nişanlarının dəyəri ödənilmir. Lakin pul nişanlarının həqiqiliyinin müəyyənləşdirilməsində hər hansı çətinlik yaranarsa, Mərkəzi Bank da ekspertizadan keçməsi üçün vətəndaşlardan xüsusi akt əsasında qəbul edilir. Ekspertizanın nəticəsi vətəndaşa bildirilir. Bəs regionlarda analoji problemlə qarşılaşan vətəndaşlar nə etməlidir? Komersiya bankları ilə yanaşı, Mərkəzi Bank pul nişanlarının dəyişdirilməsini öz Bakı şəhəri və regional mərkəzlərdə yerləşən ofislər vasitəsilə də həyata keçirir. Belə ki, həm Bakı şəhərində, həm Mərkəzi Bankın Naxçıvan, Gəncə, Yevlax, Bilasvar, Quba şəhərlərində yerləşən Naxbul ofisləri vasitəsilə əhaliyə əhalidən pul nişanlarının dəyişdirilməsi, ekspertiziyaya qəbulu, eyni zamanda əhalinin maarifləndirilməsi kimi xidmətlər də təmin edilir. Regional mərkəzlərdə sıxlığın az olması ilə əlaqədar gündəlik iş rejimində fəaliyyət göstərir kassalar. Bakı şəhərindəki pandemiya hal-hazırda əlaqədar olaraq həftədə 2 dəfə olmaqla 2-ci, 4-cü günlər günün 1-ci yarısında pul nişanlarını dəyişdirmək mümkündür. Vətəndaşların maliyyə savadlılığını artırmaq məqsədi ilə Mərkəzi Bank əhalinin müxtəlif qruplar arasında seminarlar, webinarlar təşkil edir. Həmçinin hər bir pul nişanına aid xüsusi broşurlar hazırlanıb. Bundan əlavə pul nişanlarının dəyişdirilməsi ilə bağlı xüsusi video şərhlər də hazırlanır. Sədaqət Süleyman, Rüstəm Mikayılzadə, Zaur Bayramov, ASTV Xəbər. Bakı Şəhər üzrə Təhsil İdarəsi Təlimə Dəstək Mərkəzi tərəfindən məktəbin inkişaf planının hazırlanmasının ilk mərhələsinə start verilib. İdarədən verilən məlumata görə məktəbin inkişaf planının hazırlanması istiqamətində metodistlər paytaxtdakı 5 ümumi təhsil müəssisəsində pedaqoji kollektivlə görüşlərə başlayıb, görüşlərdə məktəblərdəki real vəziyyətlə tanış olmaq üçün dərs müşahidələri aparılır, təlim-tərbiyə prosesinin inkişafı istiqamətində yaxından dəstək göstərmək məqsədi ilə məktəb kollektivi ilə müzakirələr təşkil edilir. Məktəb heyəti ilə birgə inkişaf planının hazırlanmasında əsas məqsəd təhsildə keyfiyyət təminatı agentliyinin İnspeksiya nəticələrinə əsasən aşkarlanmış çatışmazlıqların aradan qaldırılmasıdır. Qeyd edək ki, məktəbin inkişaf planının hazırlanması növbəti mərhələlərdə digər məktəblərdə də davam etdiriləcək. Pirşağı qəsəbəsində yerləşən 283 saylı bağçanın yenidən qurulmasına ciddi ehtiyac var. Əməkdaşlarımız bağçadakı vəziyyəti araşdırıb, qəsəbədə sakinlərin fikirlərini öyrəniblər, izləyək. Şüşəsiz pəncərələr, təmirsiz qapılar, bir sözlə baxımsız vəziyyətdə olan təlim-tərbiyə ocağı. Kadrlar paytaxtın Sabunçu rayonu Pirşağı qəsəbəsindəki 283 saylı bağçada çəkilib. Bir ay əvvələ kimi burada bağça fəaliyyət göstərib. Bu təmirsiz bağça sakinlərin sözlərinə görə artıq 3 həftədir fəaliyyətini dayandırıb. Qarşıda duran məsələ isə gələcəkdə bu baxımsız tikilinin aqibətinin necə olacağıdır. Bakı Şəhər İcra Hakimiyyətindən bildirirlər ki, 2011-ci ildən bağça qurumun balansına keçib. Lakin, ötən il dekabrın 21-dən etibarən dövlət məktəbə qədər təhsil müəssisələri yenidən Təhsil Nazirliyinin tabeliyinə keçirilib. Yəni, bağçalar hazırda yerli icra qurumlarının balansında deyil. Təhsil Nazirliyinə isə bildirirlər ki, bağçanın bağlanmasından xəbərdardılar və tikilinin bərpası ilə bağlı tədbir görüləcək. Sakinləri də danışdırdıq. Onlar da bağçanın yenidən qurulmasını arzulayır. Bağça bağlı vəziyyətdə də hazırdır, amma ki, bunun talehi növbəti aqibəti nə yerdə olacaq, o bilinmir. Yəni, bir iş gedmir konkret olaraq. Gəlsinlər, baxsınlar, təmir eləsinlər, bizə də rahatçılıq olsun da. Yəni, bizim üçün xoş deyil ki, buradan aparaq Pirşağıya, məsəl üçün 5 kilometr, 6 kilometr yolumuzu uzadıq, aparaq qoyaq o aşağı. Qoyarıq qahımızın ağzıdır, yaxındır, kəndimizdir, baxçı olmağa yaxşı olur burada da. Şüşələsi yox, pəncərəsi yox, klonkada hər şey. Xahiş olunur ki, bizə kömək eləsinlər, baxçanı yeniləsinlər. Mən də bu bağçada oxumuşam və bu bağça çox bərbad gündədir. Mən istəyirəm ki, bu bağça təmir olunsun. Gələcək nəsildə bu bağçada təhsil alsın. Fövqəladə Hallar Nazirliyindən isə bildirildi ki, təhsil müəssisələrinin binaları tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin balansında deyil. Əgər hər hansı bir uşaq bağçasında vəziyyət qəzalı haldadırsa, Fövqəladə Hallar Nazirliyinin rəyi əsasında Təhsil Nazirliyi tender elan edir və həmin uşaq bağçası və körpə evinin müasir standartlara cavab vermək üçün eskiz hazırlanır. Və ardıcan tenderdə qalib gələn şirkət bu uşaq bağçasının təmirini həyata keçirməlidir. 70 nəfərlik tutumu olan bağça yenidən qurulsa, o zaman bu qəsəbənin sosial həyatında mühüm hadisə olacaq.
Niftulla Məmmədli, Heydər Rəsulzadə, Rauf Məmmədov, ASTV Xəbər. Vətən müharibəsində düşmənin başına od əliyən xeyli silahını və canlı qüvvəsini sıradan çıxaran dronlar bir müddətdir aqrar sektorunda əsas texnoloji yeniliyinə çevrilib. Həm də təkcə dronlar deyil, Aqrar İnnovasiya Mərkəzi azərbaycanlı fermerə kənd təsərrüfatının inkişafı üçün daha nə təklif edir? Bu barədə reportajımız var, izləyək. Suvarma sistemləri və alternativ enerji mənbələri ilə çalışan su nasosları, soyuducu kamera, zərərvericilərə qarşı mübarizə vasitələri, yem konteyneri. Qubada keçirilən ilin ilk innovasiya festivalında bunlardan əlavə fermerlərə agrodronlar, agrorobotlar və digər kənd təsərrüfatı avadanlıqları nümayiş olundu. Dik bıçaqlı, rotasyon mala var, cərgi arası frez var və böyük həcmdə çiləyici var ki, bağçılıqda istifadə oluna bilir. Festivalda diqqətimizi ən çox cəlb edən bu mini traktordur. Bu texnika vasitəsilə fermerlərimiz kiçik təsərrüfatlarda bir çox işlərin öhdəsindən gələ bilərlər. Həm vaxt baxımından özlərinə, həm də təsərrüfatda nəsə daşınması üçün, ya nəsə belə deyidi, balaca təsərrüfatlarda torpağın yumşaltılması, kötanda, yəni belə deyək, həm vaxtı qənaətlidir, həm də öz işin səmərəli görür. Qubanın bağçılıq üzrə inkişafı nəzərə alınaraq festivala bu sahədə istifadə ediləcək texnoloji avadanlıqlar da çıxarıldı. Fermerlərə intensiv bağçılıq avadanlıqları, müasir texnologiyalar əsasında əldə edilən əkin materialları təklif olundu. Qubada fəaliyyət göstərən meyvəçilik və çayçılıq elm tədqiqat institutu isə festivalda yeni calağaltıları ilə iştirak etdi. Bu calağaltıların üzərində olan sortların əsas üstünlükləri, yəni tinglərin əsas üstünlüyü odur ki, daha tez məhsula çürürlər, yəni və daha çox standart məhsul verirlər. Ən əsas üstün cəhətlərindən də odur ki, 1 hektara bu calağaltılar üzərində olan tinglər daha çox yerləşir və bu da öz növbəsində daha çox məhsuldarlıq deməkdir. Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutu ilə yanaşı Milli Elmlər Akademiyasının Elm və Texnologiya Parkı, Energetika Nazirliyinin bərpa olunan Enerji Mənbələri Dövlət Agentliyi və ona yaxın yeni şirkət də sərgiyə öz innovativ məhsul və texnologiyalarını çıxarıb. Bu festival da əvvəlkilərdən məhz bu baxımdan seçildi. Burada panelimizdir. Paneldən çarj kontrol və akkumulyator dolur və dəyişən cərəyan çevirməklə fermanın və yaxud çoban evinin elektrik enerjisini təhsis edir. Bugünkü burada nümayiş olan innovasiyalarında müxtəlif sahələr üzrə həm bilkiçilikdə, həm heyvandarlıqda, arıçılıqda, bitki mühafizə, tərəvəzçilik və meyvəçilik bir çox sahələr üzrə innovasiyalar bizim fermerlərimizin rəqabət şəraitində üstünlük əldə etməsinə və öz daha bol məhsul əldə edərək, həmin məhsulları bazara çıxararaq daha bol gəlir əldə etməsinə səbəb olacaq. Mütəxəssislər festival iştirakçılarına nümayiş olunan innovativ avadanlıqlar, eləcə də tərkibi qida maddələri ilə zəngin olan kinoa, amarant, sorqo, raps kimi bitkilər və biohumus haqqında məlumat da verdilər. Bundan əlavə smart arı yeşiyi, sublimator, smart moss sensoru, tütün və meyvə qurudan texnikalar da fermerlərə təqdim edildi. Elnur Teymurov, Elçin Qurbanov, Leyla Abbasova, ASTV Xəbər. Xəbərin ən etibarlı ünvanı ASTV Xəbərdə çatdıracaqlarımız bunlar idi. Kanalı dəyişməyin, Şuşa doğru verişi efirdə olacaq. Prezidentin gənclərlə görüşü yeni mərhələnin prioritetləri mövzusu müzakirə edəcək. Nəzərdən qaçırmayın.